biz İslam ölkəsində yaşayırıq İranda, amma dolmuşda olanlar qaşlarına zara baxırdı. Amma Bəhmənə rəhmət eləsin, o bir şeir yazmışdı, yazığım gəlir, birində nə yazdı? Ayrılar dünyanı çapdı taladı, düzə bu zamanda yazığım gəlir. Quru ada şərtörədən adamlar, sizə bu zamanda yazığım gəlir. Qızıldan hambala qoysam da falan, məna kəsb eyləməz, yalandır, yalan. Ocaqlar dağılıb külatda qalan, közə bu zamanda yazığım gəlir. Min il ibadətdən yarandı şeytan, kökün danan oldu, pisalçaq, nadan. Görəndə qaşlarını aldırıb oğlan, qıza bu zamanda yazığım gəlir. Ay piroğlu, saxtın hayküyü salanda, aşıq susa bilməz el talananda. Mənasız qafiyə şeir olanda, sözə bu zamanda yazığım gəlir. Sağ ol. Şimdi, azadlığa bir atlım var. Ya at ya, ya at ya öl. Heç kəsin qapısını döyüb azadlığı verməz. Azadlığı gələk alasınızı deyəsən. Azadlığın yolu odur. Ev daşısın kişi, qadın, salam olsun qoca ərkə, qısal donu giyə bərkə. Axşam, sabah, keşiyində, arzı yolun beşiyində, bir gün arzın nur doğacaq, hürməti yurtdan doğacaq. Bir dağlıdır qoca ozan, arzıları duman duman, ey kaş yağı baxçamıza, son qoyla baxçamıza. Azadlığa bir aklım var, başqa yol yox. Yat, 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 yat. Xoşbaxtın, nəsə? Sağ ol, sağ ol, Piroğlu, sağ ol.